Hamıya salam, bugün 8 sentyabr. 1975-ci ilin bu günü Vietnam qayası çavuşlarının patlayıcı homoseksual olduğunu elə etdi. Ardınca isə Time jurnalının qabına çıxdı və ordudan atıldı. Atası da özü kimi rəskəri idi və uşaqlığı orduda keçmişdi. Özü 19 yaşında orduya daxil olmuş, Vietnamda savaşmış, orada mina qəlpəsi nəticəsində ağır yaralanmış, ordudan geri qayıtmışdı. 2 medal almış, bu medallardan biri onun xüsusi xidmətlərinə görə, digəri isə qaziyinə görə idi. Ömrünün ən çətin günü anasının homoseksual olduğunu dediyi gün idi. Anası bunu atasından gizlətmiş, amma oğlunun kifayət qədər kilsədə dua etmədiyini, Allahın onları cəzalandırdığını fikirləşmişdi. Atası isə daha sonra bu xəbəri qəzetdən öyrənmiş, oturub saatlarla ağlamışdı. Leonard orduda bir çox homoseksual olduğunu bilirdi və onların hüquqlarını müdafiə etmək üçün seminarlar vermişdi orduda. Belə işte Amerikanın məşhur homoseksuallarından biri alına gəlmişdi. Amerika'da 23 dördü orduda homoseksuallığı qəbul olması bir şey deyildi və bunları öyrəndikdə ordudan atırdılar. Müəyyən şərtlər daxilində onları orduya geri qaytara bildilər ki, bu şərtlərdən biri işçil olmaq, digəri isə bir günlük kraliça qanunu adlanan bir dəfə yoxlamaq qanunu idi. Bunlardan başqa bir hal isə qəbul olmaz hesab olunurdu. Bunun əsasında Matloviçə səhvini etiraf etməyi və onu bu halda orduya geri qaytarmağı və bir daha heç vaxt homoseksuallıq etməməyi şərti ilə orduya geri qaytaracaqlarını bildirmişlər. Matloviç isə bilirdi ki, hər hansı bir səbəblə onu ordudan yenidən atacaqlar. Bunun əsasında o məhkəməyə müraciət etdi və 160 bin dollar təzminat aldı. Həmin məbləğ bugünün 500 000 dollarına bərabərdir. Belə işte də homoseksual dünyanın ikonu alına gəldi. Daha sonra 45 yaşında bir çox homoseksual kimi AIDS xəstəliyindən dünyasını dəyişdi. Qəbir daşının üzərində adı yazmır və homoseksualların xatirəsinə həsr olunub bu qəbir daşı. Qəbir daşının üzərində isə sadəcə bir cümlə yazılıb, orduda ikən iki nəfəri öldürdüm deyə medal verdilər, bir nəfəri sevdim deyə ordudan atdılar.